Vətəndaş Dilşad Əliyevə baş prokurorluq qarşısında təkədanlıq etiraz aksiyası keçirib. Onun sözlərinə görə 2006-cı ildə evi Şirməmməd Kazımov adlı şəxs tərəfindən yandırılıb. Buna səbəbi isə Şirməmməd Kazımovun həmin ərazini satmaq istəməsi olub. Vətəndaş 3 qız övladı ilə birlikdə yaşamaq yer tapmadığını, Lerik rayonunda qohumunun evində məskunlaşmaq məcburiyyətində qaldığını qeyd edir. Övladlarının təhsilinin yarım qalmasından ehtiyat edən çarəsiz ana bu müddət ərzində müraciət etdiyi aidiyyatı qurumların işə obyektiv yanaşmadığını iddia edir. Təfərrüatlar video reportajı. Uzun illərin şikayətçisi 2006-cı il 25 aprel tarixindən bir dəqiqə qulaq məhkəmə Şövkət Nəcəfovanın çıxartdığı hökmlə bağlı İlqar Cəfərovun Elgün Qafarovun küçələrə saldığı qadına baş prokurorun istintaq idarəsi Elgün Qafarov İlqar Cəfərovun çöllərdə qoyduğu ailəyi. Mən Sirahanı rayonu Hövsan qəsəbəsi bir səhli zeytun safhasında evi yandırılmış qadınam. Əliyevə Dilşad Sadıq qızı. Uzun illər Bakıda yaşamışam. Məcburən balalarım dilləri ki, onun Küçəkəran kəndində sahibsiz bir imkansız evdə yaşayırlar. Dala çəkilək. Mən heç yerə getməyəcəm. Mən yox, qəbuldan enirəm. Mən uzun illərdir küçələrdəyəm. 2006-cı ildən bugünə kimi şikayətçiyəm. Sizi gətirirəm qəbula. Mən oyandan çağırdım. Kamran Əliyev məni qəbul eləməni yerləşdir. Qız uşağı. Biri Bina qəsəbəsi 24 nömrəli musiqi məktəbində oxuyur. Onun müəllimləri Gülyaz Gülyara xanımdır. Çox sağ olun. Gətirirəm. Sizin milyonunuz ola. Mən sizdən qorxam. Siz məni onlara şəkli gət. Gəlin yana. Baş bırakır olmur kim olur olsun. Mənim hüquqi qaydada mənim şikayətim təmin edilməsə, mən buradan heç yerə getmərəm. Buradan qovallar o tarafta bina quraram. Bir küçədə çadır quraram. Üç qazama yerləşdirin, məni yox. Məktəb yaşlı balalarımın dərsi yubanır. Baş bırakırın hayatında yatıram. 2013-cü ilin hadisələrində araşdırın həmin qadını. Meydan hadisələrində, prezident seçkisində. Həmin qanayam mən. Orada deyirəm o, Azərbaycan polisi vəhşidir, mən balalarım qorxmayın. Həmin qadınam. Mən indi hara gedim? Nə qədər mənə orada burada qapı göstərərlər? Sizə qurban olum. Hara deyirsiniz, gəlirəm mənə kömək edin. Mənim pozulmuş hüquqlarım bərpa edilsin. Mənim haqqım mənim özümə verilsin. Balalarımın oxumasına şərait yaradılsın. Məktəb yaşlı uşaqlarım dərsdən kənarda qalacaqlar. Xahiş edirəm. Uşaqların neçə yaşı var? İkisi 11-ci sinifdə oxuyur. Keçiblər 11-ə. Biri 6-cı sinifdə oxuyur. Sizə qurban olum. Hara deyirsiniz gələcəm? Hara deyirsiniz sizlənəm? Mənim məktəb yaşlı uşaqlarımın oxumasına şərait yaradılsın, onların hüquqları müdafiə edilsin, mənim balalarımı evlə təmin etsinlər. Ev yandırılıb, özləri bilirlər. Mən fakt açmasına... Xanım, o yandıran adam kimdir? Kazımov Şirməmməd Əjdəroğlu, maklerlərlə əlbir olan Kazımov Şirməmməd Əjdəroğlu o adamdır ki, 2006-cı il 25 aprel tarixi məhkəmə hökmü ilə 178.2.4 186.1, 188, 322.1 maddələrlə həmin bu işin başlanğıcında məhkum edilib. Onun məhkəmə zalından Şövkət Nəcəfova, Hüseyin Qulu qızı Nəcəfova ittihamçı prokurorların iştirakı ilə məhkəmə zalından azad elədi. Mənim pulumu, mənim narazılığıma, etirazıma baxmayaraq məhkəmə depozitinə keçirdilər. Bugünkü günə qədər mənim pulum məhkəmə depozitindədir, qabzi də əlimdədir. Baş icra idarəsində ülvi ona demişəm. Ondan sonra Sürəxanların məhkəmə icrasında Elxan. Onlar araşdırırlar. Bu pul Azərbaycan dövlətinin xəzinəsinin hansı bucağındadır, hansı küncündədir. Və mən dövlətin boş torpağı olan 20 sotda öz uşaqlarımla bardaş qurduq. Orada biz məskunlaşdıq. Məhkum oranı da yandırdı, oranı satışa qoyub. Onun qazi oğlu, onun nizami oğlu. Kazımov nizami Şirməmməd oğlu, Kazımov Baxtiyar Şirməmməd oğlu. Baxtiyar yüya qazidir, məhkəmə iştirakçısıdır. Bu Dilşadın evini gərə götürsün. Şirməmməd azad edildi, pul məhkəmə depozitində keçirildi. Mən çöldə qaldım. Yəni mənim hüquqlarım müdafiə olunmadı. İttihamçı prokurorlar mənim... Biz Ali Məhkəmə, Apellasiya Məhkəməyə qədər qalxmışıq. Apellasiya Məhkəməsində Elgün Qafarov mənim hüquqlarımı müdafiə etmədi.
Biz verdik Ali məhkəməyə. Müzəffər Ağazadənin faktibut qərarı əlimdədir. Bunlar hamısı məhkəmə qərarlarıdır. Orada Müzəffər Ağazada gözəl bir qərar çıxartdı. Ləğv elədi, qaytardı apeləsə. Berik rayonu Pişəkəran kəndində hal-hazırda sahibsiz bir evdə yaşayıram. Üçük sökük bir sahibsiz evdir. Əmim oğlumdur. Orada yaşayıram. Orada da məni yola vermirlər. Bilirsiniz, torpağın evin olmadı heç kimsə. Suraxanı, Bakı şəhəri Suraxanı rayonu, Hövsan qəsəbəsi bir saylı Zeytun savxozunda. Orada mənim məşğulaşdıran baş prokuror Zakir Qaralov olub. Allah ona kömək olsun. Amma növbəti prokurorun qapısını ilan kimi dil çıxartmışam. İlan kimi qabaq qoyuram. Məni qəbul eləyin. Dərs gəlir, uşaqlarım çöldədir. Bir qızım Binə qəsəbəsi içində 24 saylı məktəbdə oxuyan qızım indi dərs başlar harda qalar? Müəllim onu çağırar. O harda qalar? Keçənləri onun üçün ev tutdum. İmkanım yoxdur. Sahibsiz, başsız bir qadınam, tək anayam. 3 qız öhdəmdə var. Baş prokuror məndə cavabı var. Zakir Qaralovun. Zakir Qaralovun göstərişi də ora ak tərtib edildi 20 sota. Kazımovun balaları oradan 8 sotu kupçalaşdırıb çıxarış alıb satırlar. Qalan torpaqları da qoyublar satışa. Mən də bildirirəm ki, bala, bu torpaqlar satışa qoyulub, bu evdə yandırılıb. Siz niyə sual eləmirsiniz ki, bu torpaq kimindir? Bu qadın iddia edir evim yandırılıb. Sizin orası sənədiniz var mı torpaqda? Hüquqi sənədim yoxdur. Məhkəmənin bələdiyənin vergi aktı var. Sonra da orada baş prokurorun verdiyi o akt var. Bələdiyə onu xaracadır. Qoyanda gərək məni çağırır, mənə məsləhət eləyədi. Məndən hesablaşmalı idilər. O torpağa sənəd verən hər bir təşkilat, hər bir orqan birinci növbədə məndən hesablaşmalı idi. Çünki mən orada yaşayan adam idim. Sənədim olmasa da mən yaşayan adam idim. Bu bir. İkincisi də həmin torpağın pulu məhkəmənin depozitindədir. Pulun məhkəmə depozitində özüm Azərbaycanın tam hüquqlu vətəndaşı, torpaqda dövlətin. Buyur indi, sən o sənədi oradan gətirmişsən. Sənə kim o sənədi verib? Sən nə haqla mənim torpağımı satışa qoymuşsan? Mənim evimi yandırmışsan, bugün də sübut yoxdur. Bu dövlətin məmurlarının iç yüzünü açmaq lazımdır. Söhbət sivil dövlət, normal cəmiyyət sağlam gənclikdən getdiyi bir dövrdə, bir zamanda bir görək biz hansı sivil dövlətdən danışırıq, nə dövlət qururuq. Gələcək nəsillər bizi söyərlər. Mən bugün nə cəhd edirəmsə, bilirəm ki, vaxt gələcək, gəllər bir qadın olur təkcə canı ilə, çarpış vuruşub, öz hüquqlarını bərpa etmək üçün, haqqını əldə etmək üçün və milyonların haqlı səsində çatdırıb. Yəni, məmurlar düz işləmir. Baxmayaraq ki, prezident öz xanımı ilə deyir ki, məmurlar vətəndaşları süründürməsinlər. Cənab prezident, cənab Ali baş komandan, kimsə sizə əgər nalayıq sözlərlə nəsə deyirsə, mən ehtiramla sizi adınızı çəkərəm. Çox xahiş edirəm. Bir dinliyin. Vətəndaşların günahı nədir? Uzun illər öz haqlarını əldə edə bilmirlər, öz hüquqlarını müdafiə edə bilmirlər. Nə olsun ki, mən talış qazıyam? Yaxşı bilin ki, mən də məmurlardan biri olardım, bəlkə mən də diplom olsaydım. Evi yoxdur, bu cür də yaxşıdır. Narazı deyiləm. Mənim hüquqlarımı bərpa edin, mənim haqqımı özümə verin. Biz niyə ailə qururuq? Ailə nədir? Rəhbərlərin valla çoxu səsini çıxarmır, onların da ailələrində dağılışma var, bilirik. Adlarını çəkmirik, bunu heç kəs üçün arzulamaram. Amma normal cəmiyyət qurmaq üçün birinci normal ailə olmalıdır. Mən fəxr edirəm ki, bu qədər əzablar içində yaşaya-yaşaya 17 il məhkəmə prokuror icra aparatı ilə çarpışa-çarpışa mən uşaqlarımı oxutdurdum. Mənim bir qızım 520 balda toplayıb, 428-dən aşağı düşməyib, dövlət imtihanında keçənləri 200-dən yuxarı olub. Əlizada Gülər xanım Niyaz qızı kəndimizdə oxuyur, onu da Davaşava ilə oxuturam. Deməli, sınaq imtihanı, bu dilənçi canımdan sınaq imtihanlarına da göndərmişəm. Bəli, sınaq imtihanların kitabçaları durur, sübut üçün. Mən xahiş edirəm, hər birinizə yalvarıram, mamurundan tutaraq, televiziya işçisinə qədər, hər bir mətbuat işçisinə qədər. Köməklik eləyin. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.